Salam, kanalıma xoş gəlmisiniz. Bu gün sizlərlə miksersiz, çox fərqli formada hazırlaya biləcəyiniz, görünüşü gözəl, dadı çox ləzzətli, pambıq kimi yumşaq cheks resepti paylaşacağam. Əvvəlcə kremini hazırlayacam. Orta boy qalın bir qazana 2 yumurta, 1 armud stəkan şəkər tozu və 1 təpələmə yemək qaşığı un əlavə edib qarışdırıram. üzerinə bir stəkan süd əlavə edib kütlə içində topaq halında qalmayana qədər qarışdırıram. Əlavə olaraq 50 qram, yəni stəkanın dörddə biri qədər daha süd əlavə edib, qarışdırıb ocağa yerləşdirirəm. Ümumilikdə 250 qram südten istifadə etdim. Orta ötdə dayanmadan yavaş-yavaş qarışdırıb qatılaşan krem halına gəlinə qədər bişirirəm. 4-5 dəqiqəyə qatılaşır və belə bir forma alır. Gördüyünüz kimi çırpıcının kütlələrinin üzərində izi qalmalıdır. Ocaqdan götürdüm. İlk istiliyi gedəndən sonra üzərinə yarım paket vanil əlavə edib qarışdırdım. Qalanını xəmirə əlavə edəcəm, kənara qoyuram. Kremin üzərinə bir dolu yeyək qaşığı, təxminən 25 qram kərə yağı əlavə edirəm. Mən səbay kərə yağlarından istifadə etdim. Çırpıcı ilə yağ tamamilə həll olub kremə qarışana qədər qarışdırdım. Krem tam soyumayıb ilıqdan bir az daha istidi. Sıxma torbasına boşaldım. Hələlik kənara qoyacam. Sıxma torbası əvəzinə möhkəm pinqvin torbalarından da istifadə edə bilərsiniz. Bu xəmiri hazırlamaq üçün çırpma qabına 3 yumurta və 1 stəkan şəkər tozu əlavə edib çırpıcı ilə 1 dəqiqəyə qədər qarışdırıram. Üzərinə 1 armud stəkan süd, 1 armud stəkan qatıq Və bir armudu stəkan duru yağ əlavə edib, təkrar çırpıcı ilə qarışdırıram. Qatı əvəzinə kefir və ya simitənd istifadə edə bilərsiz. Üzərinə bir stəkan ələnmiş un, bir paket qabartma tozu və artıq qalan yarım paket vanil əlavə etdim. Əvvəlcə vanil və qabartma tozunu unla qarışdırdım. Sonra un tamamilə həll olana qədər çırpıb Əlavə olaraq üzərinə bir stəcan daha un tökdüm. Təkrar bunu da tam həll olana qədər qarışdırdım. Belə qatılıqda xəmir əldə olunmalıdır. Əvvəlcədən yağlı kağız serdiyim, diametri 24 sm olan tavaya xəmiri əlavə edirəm. Tramda artıq demə olarcaz soyub uc hissəsini 1 sm qalınlığında kəsdim və xəmirin üzərinə belə formada xətlər çəkirəm. Diametri 22-24 santimetr olan hər hansı bir yapışmaz tavada və ya standart borcamda da bişirə bilərsiz. Krem bir tənə qədər kvadrat, dairə, düz, istənilən formada xətlər çəkmək olar. Amma diqqət etmək lazımdır ki, krem hər tərəfinə eyni səviyyədə düşsün. Krem olan hissələr qabarmayacağı üçün eyni yerə çox kremdən qoymaq lazım deyil. Əvvəlcədən qızdırdığım 170 dərəcəli sobada 600 rejimdə 35-40 dəqiqəyə qədər bişirirəm. Sobanızın forma və markasına görə bişmə vaxtı dəyişə bilər, nəzarətə saxlamağınız mütləqdir. Bişdiyindən əmin olandan sonra çək is olan hissəsini çöp ilə yoxlayıram. Əgər çöpdə xəmir çıxmırsa, deməli artıq hazırdır. Sobadan götürdüm, tamamilə soyuyandan sonra qəlibindən çıxardıram. Üzərinə zövqə görə şəkər pudrası səpə bilərsiz, amma mən belə sadə daha çox sevdim, ona görə belə də saxladım. Gördüyünüz kimi, çeks olan hissələri çox qabarıb, krem olan hissələri kremin ağırlığı ilə qabarmayıb. Amma içində qətiyən çiyili yoxdur, kəsib sizə də göstərəcəm. Necə gözəl süngər kimi qabarı bişdiyinə vişmiş krem olan hissələr olduğu kimi yumuşaq, yəni krem formasında da qalıb. Xəmirin iç hissəsinə keçməsinə baxmayaraq həm içi, həm üzəri çox gözəl şəkildə bişib. Ətraflı hər tərəfli göstərmək istəyirəm. Gördüyünüz kimi orta hissəsinə də kremi çox tökdüyümə görə daha az şişib, amma buna baxmayaraq alt təbəqəsindəki nazik xəmir belə bişib. Çox ləzzətli alınır, çox dadlıdır və bir o qədər də asandır hazırlamağınızı tövsiyə edirəm. Əminəm ki, siz də çox bəyənəcəksiniz. Yop yumuşaq pamboq kimidir, az zəhmətlə hazırlaya biləcəyiniz çox ləzzətli çeksdir. Bu qədər dəyərli izləyicilər, videonu bəyənməyi, kanala abunə olmağı unutmayın. Fikirlərinizi, suallarınızı, rəylərinizi məsəndə qeyd edə bilərsiniz. İzlədiyiniz üçün çox təşəkkür edirəm. İnşallah gələcək videolarımda təkrar görüşmək diləyi ilə. Sağ olun, Allah həmanət olsun.